A məcəss bucağında bucaq A 54 dərəcədir. CBD 13 dərəcə, ABD AD-yə bərabər olarsa, AB AD-yə bərabər olarsa C bucağını tapın. Əlbəttə ki, biz burada ABD üçbucağının bərabər yanlı üçbucaq olduğunu görürük və onun oturacağı iç bucaqları bir-birinə bərabər olmalıdır. Yəni əgər bu bucaqları alfa ilə götürsək, 180 dərəcədən 54 dərəcəni çıxsaq qalar 126 dərəcə və 126 dərəcəni də yarı bölsək oturacağı dişi olan bucaqlarımızı taparıq. Bu 63 dərəcə. Deməli alfa 63 dərəcədir. Biz bilirik ki 63 dərəcənin qonşusu olan bu bucağı tapsaq, həmçinin 13-lə də burdakı bucağa beta desəm, o bucaqların ikisinin alfa ilə, yəni alfa bucağı, bax burdakı alfa bucağı 13 ilə C bucağının, yəni B ilə C bucağının xarici bucağıdır. Onlara qonşu olmayan xarici bucaqdır və xarici bucağın xassəsinə əsasən 13 üstə gələnsin beta, yəni alfanı verməlidir. Biz də alfanı tapdıq ki, alfa 63 dərəcədir. Deməli 63 dərəcə bərabərdir 13 + beta. Buradan betdan tapsaq 63-dən 13-ü çıxmalıyıq, yəni 50 dərəcə. Deməli bucaq C 50 dərəcə olar. Bucaq C bərabərdir 50 dərəcə.